qəribdə bu söz əmələ gəlmişdir. Omar salt, omar kultu və yaxud omar maniya deyirlər belə. Çünki o qeyri-adi dərəcədə popüler olmuş. İndi qəribdə belə bir Rumi maniya var. Və bu işlə mütəxəssislər məşğul olmaqla qarda xanım bu Arber adlı məşhur bir alimin adını çəkdi. Çox məşhur adam olar. Nikolson olub bir şəhə yaxşı çap edib onu. Amma sufi həyat tərzi keçirmiş insanlar var ki, onlardan birinin adı İdris Şahdır. İdris Şah bu Pakistan müsəlmanıdır, özü İngiltərədə yaşayıbdır, özü sufidir. Amma xeyr də tədqiqat aparıb, sufizm haqqında 4-5 kitabları var və onun kitabları çox yayılıbdır, belə deyək ki, ayrıca baraca müdrik kəlamları vəylaxır. Mənim biraz xəbərim var, amma açığı burada sufi həyat tərzi bir anlayışdır. Bir də ümumiyyətlə sufilik tarixi, fəlsəfi, dini, belə deyək ki, ruhi bir cəryan kimi bunları da bir-birinə qarşı qoymaq lazımdır. Çünki, məsələn, çox deyirlər, o sözü gətirirlər ki, Tolstoy sufidir. Lev Tolstoy. Mahatma Gandhi sufidir. Albert Einstein sufidir. Nəyə görə deyilir? Həyat tərzinə görə. Yəni, bunlar dünya nemətlərindən uzaq durublar, bunlar əxlaqı safdır və bəşəriyyətə, belə deyək ki, məhəbbət bəsləyiblər, onu aşırıyıblar. Bununla bərabər, yəqin ki, sufizmi elm sahəsi kimi öyrənənlərə də çox böyük, belə deyək ki, biz minnətdar olmalıyıq. Çünki o olmasa, bugün sufiliyi anlamaq mümkün olmaz. Yəni, o elm adamlarına hansı ki, ola bilər özləri sufi deyirlər, sufi həyat tərzində keçirməyiblər, amma onlar məhz böyük elm adamları üçün ona görə onlar deyirlər ki, biz onu hələ başa düşmürük, onu başa düşən olsun. Amma mayələ gəlir ki, sözlərin içərisində bir əzlə təvəzzükarlıq var. Hər hansı bir normal elm adamına xas olan ki, bəs biz amma elm adamları çox böyük görürlər, sufizm üçün çox böyük şeylər də qalib əlbəttir, ona görə də cavanlar məşğul olurlar. Başqa buyurun. Sərdar İskəndarov, Beynəlxalq Münasibətlər Departamentinin tələbəsi Xəzərdir. Hər sözdən əvvəl hörmətli Hamid müəllimə və hörmətli qonaqlarımıza təşəkkür edirik ki, belə bir mövzuda və belə bir mövzuda yaxşı bir tədbir hazırlayıblar. Möhtərəm qonaqlarımıza, doktor Cavad Heyətiyə və Zaman müəllimə, həmçinin burada bizim müəllimlərimiz Könül xanım və Ağalar müəllimdə əyləşiblər. Çox təşəkkür edirik. Mən burada Cəmal müəllim tənqid atəşinə tutdu bizləri ki, sözlərimizə qulaq asmırlar. Amma mən Cəmal müəllimin çıxışlarından çox məqamlar müəyyən hazır artıq tutmuşam ki, onlardan deyəm. Və çox diqqətlə qulaq asırdı. Həm çıxışları mən izlədim. Düzdür, mən sufilik tədqiqatçısı tədqiq edən deyiləm, amma bir az İslamla maraqlanıram və burada mən bir söz eşitdim. Cəmal müəllim sual elan elədi və sual bildirdi ki, dedi ki, bu, yəni, sufilik özünü tanımaqdır. Sizcə özünü tanımaq nə deməkdir? Bu söz, bu, mən deyərdim ki, bu nə, 8-ci əsrin sözüdür, bəli. Özünü dərk, bəli. Özünü dərk nədir? Bu sözün əvvəlcə deyim, mən harada rast gəlmişəm bu sözə? Bu sözə mən Həzrət Əmin bir kəlamında rast gəlmişəm. Ərəbcəsi belədir, mən ərəfə nəfsəhu, fəqəd ərəfə rəbbəhu. Özünü tanıyan insan Allahını tanıyar. Birinci, söhbət özdən gedir. Bu məsələdə, yəni ki, Həzrət Əlidən soruşdular ki, əgər Həzrət Əli deyirlər ki, sən ibadət edirsən, o Allahı görürsənmi ki, onu ibadət edirsən? Bir, mən görmədiyim Allaha ibadət eləmərəm. Burada müəyyən, burada qeyd olunan sufilikdən və yaxud da ki, mən deməzdim ki, sufilik, yaşı, fəlsəfə və hikmət, burada İslamın prinsiplərindən söhbət gedir. İslamı söyləyən ki, görmək burada bəlkə də zahiri görməkdən getmir, mənəvi görməkdən gedir bir söhbət. Bunu eləmək. Bir də ki, bu Dr. Cavad heyətinin diqqətini cəlb elədi bir sözü ki, yəqin ki, o bilir o söz. Bu, və yaxud da həmişə fəlsəfə dərsində də qeyd olunur. Ağalar müəllim həmişə bizə deyirdi ki, İslamda nəsə biraz qorxutmaq var. Bu, insanlar çox qorxudulur burada. Amma indi bu Peyğəmbərin yetişdirməsi olan Peyğəmbərin canışın Həzrət Əlinin Kumeyl duası var, onu oxuyanlar bilirlər. Orada bir məqam var, deyir, ilahi, sənə ibadət eləmirəm ona görə ki, cəhənnəmin qorxusundan. Deyir, sənə ibadət eləmirəm ona görə ki, cənnətin tamamından. Sənə ibadət sırf səni istəyirəm, ona görə ibadət.
Bu məqam nə 8-ci əsrdə deyilən sözlərdəndir. Bu peyğəmbərin öz yetişdirdiyi və öz davamçısı həqiqi varisi olan bir adamın dilindən çıxmış bir sözdür. Yəni həqiqi İslamın da özü budur. Nəinki bu əsası da var. Niyə biz bu sözü qəbul edək? Peyğəmbər deməkdir. Quran-ı Kərimdə bu axı çünki bu sufi alimləri və mütəfəkkirlər əsasən mənbələrdə Quran olubdur biz bildiyimiz kimi. Quranda bir ayə var. Nisa surəsi 59-da. Atiyu Allah və atiyu Rəsul və ulul əmrimin. Allaha itaat edin, özünüzə itaat edin, Peyğəmbərə itaat edin və özünüzdən olan əmr sahiblərinə itaat edin. Burada nə deyim? Allaha niyə itaat eləməliyik biz? Çünki Allah bilir ki, paçdır, sübhandır. Peyğəmbərə niyə itaat edin? Bəlkə bizi səhv yola çəkər. Yox, Quran-ı Kərim buyurmuş, o nə danışırsa vəhy edir. Yəni, öz başına heç nə deməz. Sonra deyir ki, şərt qoymadır və özünüzdən olan əmr sahibini itaat edin. Əmr sahibi kimdir bu? Yoldan keçdikmi özünü seçdikləriniz? Deyir, özünüzdən olan bu kimdirsə, Peyğəmbərdən sonra Allah bunu təyin edir ki, millət saç-baş qaldırdı. Çünki Quran elə bir şeydir ki, ayənin müxtəlif bir nəfər, bir nəfər burada ayə deyilir, hərə bir öz məntiqlə uyğunu çıxarda bilər bunu, heç bir problem yoxdur burada. Məntiqli gətirir, o da dərəcədir. Amma söhbət budur ki, ulul əmri minikun ki var burada, Peyğəmbərin özündən sonraki davamcı. Ondan gedəndə insan həqiqəti tapar. Zaman mənimə bir sualım var sözümün axırında. Deməli, Quranda bir ənəl həq ki, nəsimi ki deyil. Bu, fərqi mən bilmək istəyirəm. Quranda bir ayə var, ənəl rabbukumul ələ, Firavun dilindəndir. Mən sizin ən uca rəbbiniz mənəm. Firavun belə deyil. İndi bu Firavun ənəl rabbukumul ələdən, ya bu nəsiminin ənəl həqdən nə fərqi ola bilər? Mən onu biraz, əgər imkan olsa, mümkünsə, izah edərdim. Çünki mənim üçün maraqlı olan məqamlardan biridir. Çox sağ olun ki, burada söz demək fürsəti mənə verdiniz. Və davamı da var, davamını da deyir. Demə, tərcüməsini deyim. Tərcüməsini deyim. Təfsir. Ulul əmri minikum. Ulul əmri minikum kimləri qoyuram bir tərzi, amma bir məqamı deyirəm ki, mənim əqidəmcə və mənim başa düşdüyüm tərzdə bu ulul əmri minikum deyir, özünüzdən olan. Necə ki, başqa ayədə var ki, biz sizə özünüzdən rəsul təyin etdik. Orada kaşar çok güzel bir şey Allah ve Resuluna. Allah ve Resulü de Allah. Ama öyle emrini bir konu koyu kaka. Sizden olan, sizlerle sizce. Yani seçtiğimiz adama. Seçmek yok. Yani bu ayende ki seçtiğimiz, hükümet çözdü seçtiğimiz, ona itaat etmezsin ki. Ki ona şey olmasın da. Bəs Peyğəmbəri onda biz niyə özümüz seçmirik, Allah seçir? Peyğəmbəri bəs biz niyə özümüz seçmirik? Ne, Peyğəmbərdən sonra deyir də o sözü. Allah Peyğəmbər gelir, sonra gəlir. Mən indillah. Demir, onun əmrə mən indillah. Allah tərəfindən gələn olmaz. Deyir, onun əmrə mən kom. Yəni, özümüzdən olaraq ne demək? Yəni, seçmirik. İndi burada nəyə əsasən deyirəm bu sözü, çox özür istəyirəm. Burada var. Yox, Allaha niyə itaat edirik? Allah paçdır. Peyğəmbərə niyə itaat edir? Peyğəmbər Allahın nümayəndəsi. Burada deyir ki... Orada pak. Yox, yox, mən bu... Sübhan da Allahın bir adı. Allahın bir adı Sübhan da pakdır. Yox, Sübhan da Allahın bir adı Sübhan da. Yox, sonra bakalım birbirine. Tefsir ki nəssi, nəssi Kur'an'dan muhalif olabilir. Orada pak sözü yok. Bilir o diyor Allah. Mən onu özümdən deyirəm. Biri sual verir ki, bax, fəlsəfə dərsində biz iştirak edən uşaqların sualı var. Allaha biz niyə itaat eləməliyik? Xeyr ola, bəlkə o Allah... Başqa şeydir, yəni deyir ki, Quranın o ayəsində təfsiri onun düzgün olmadı. Görən düzgün olmadı. Sən sualın nə idi? Bir sualı Cəmal mənimə təkrar elə. Sualım mənim, ənə rəbbukumul əğləşi Firon deyib Quranda ki, Quranda da ayəsi gəlir ki, Firon deyir ki, xalqa ki, mən sizin ən uca rəbbiniz mənəm. Firon mənəm? Allahınız mənəm də sizin. Ənə rəbbukumul əğlə, ən dünyə, ən Allah mən haqqı konkretin belə deyəcək. İndi Nəsimi də deyir ki, ənəl həqq. Mən də haqqı... Xələ Mənsur deyir onu. Aha. Xələ Mənsur sözü. Allah Mənsurun sözüdür, sonra... Ondan sonra təkrarlanmış sözüdür. Hə, ondan orada nə? Siz başa düşdünüz, onun əbrəbin kurumdan məqsədlərini... Yə başa düşmədiniz. Mən başa düşdüm. Hali qarşıdınız. Onun əm yəni hakim. Yani seçtiğiniz adamı seçtiğiniz, ondan
mesele bundan ki şart yoktur. Oldu sen, orada oldu. Başka bir söz, uşaklar başka bir söz. Buyurun, bir daha başka bir söz de var mı? Kimin senin sözü varsa buyurun. Buyurun. Serdar burada bir sual verdi Enel Hak barədə. Həmin Enel Hakk'a həmin sualın cevabı Mevlana'nın məsnəbisində var. Mevlana deyir, Hallaş dedi Enel Hak, Firon da dedi Enel Rabbikum. Ancaq Hallaş onu haqdan dedi, həqiqəti dərk edərək, Allahını tanıyaraq dedi, ona görə ariflərdən oldu. Amma Firon onu bilməməzlikdən, cahillikdən dedi, ona görə də dənizdə qərq oldu. Ancaq mən bir şey soruşmaq istəyirəm. Bir şey soruşmaq istəyirəm ki, eşqlə İslamı niyə ayırmağa çalışırsınız? Axı İslam təkcə qorxu üzərində deyil, İslam eşq sevgi bir dilidir. Niyə ayırırsınız? Eşqlə İslamı ayırır. Bəli, İslam üzərində, eşq üzərində ucalanda insan kamilləşməz İslam üzərində. Eşq kənar bir şey deyil. Yox, bilirsiniz, biz eşqlə İslamı ayırmırıq. Eşq ayrı şeydir, məqbulədir. İslam ayrı məqbulədir. Bir deyil, ama İslam'da eşk de var, korku da var. Hem mehabbet var, hem de azizlik var. Onlar ikisi de o kadar büyük ki birbirine yerleşemez diye. Hamid Bey. Buyurun. Yaşı canlı gidiyor. Ama geçen alem birbirine karışır. Ben bu cavan oğlan kim idi? Enel Hak'tan sual verir. Ben Serdar'a Nesim'in bir beytini deyəcəm, Serdar mənim üçün açsın onu. Mənsur ənəl həq söylədi. Həqdir sözü, həq söylədi. Buyur görün, bax, buradan iki həq var, nə deməkdir bu? Cavab verin. Dövbə niyə qarşıştın abala? Nəyə qarşıştın? Görürsən, elementar şey orada məktəbin tələbəsi bilir. Mənsur ənəl həq söylədi. Mən haqqam, mən Allaham dedi. Həqdir sözü doğru dedi. Çünki onu Allah söylədi. İçəridə Allah söylədi onu. Ruh söylədi. Nəsimini də dərisini soyublar ona görə ki, dedilər ki, sən kimsən deyirsən mən həqqəm, mən ənəl həqqəm. Dərisini soydular, başa düşmədilər. Bugün sən babama çıxa gene dərisini soyarsan sən onu. Ona görə ki, gərək, mən deyəmək dedim, bu elə terminologiyaya bələd olasan. Sonra qaldı ki, qızım, belə həddindən artıq iddialı danışdın sən. Mən Hegel'dən stat gətirəndə hətta Cəlaləddin Rumini də xatırlatdım orada. Bəli, Cəlaləddin Rumini də xatırlatdım və o Cəlaləddin Rumidən parçalar gətirir ruh fəlsəfəsində. Və Hegel'in özü də oradan da sufiliyi ruh fəlsəfəsinə qovuşdurur. Bəli, razısınız siz. Bəs niyə itiraz elədiniz, nəyə görə? Nəyə görə, dayan. Bu bir. İkinci, demək, ben dedim ki, Hegel İslam dilini ülvi din hesab edilmiş. O gene ruh felsefesindedir. Görürsünüz mü? Ruh felsefesine getirir İslam'ı. Bu adamın İslam'a rağbeti vardır. Bu bir. İkinci, Hamlet müəllim, ben hayş edilmiş, siz de karışın. Şimdi bu kızların böyle karıştırmağı beni heyecanlandırdı. Demek, son devirde, son devirdə möhkəm bir xətt götürüblər ki, demək bu sufiliyi bütün qalan demək cərəyanlardan, təsir edən cərəyanlardan ayırsınlar, sırf İslam üstündə qursunlar. Adıdır, İslamda Allah fövqəl təbii bir varlıqdır. Bəli, Allah fövqəl təbiidir. Allah ilk səbəb kimi bütün kainatın fövqündə durandır. Bu, mən deyirəm də, fövqəl təbii bir qüvvədir. Ayin sağ ol. Ona görə, fövqəl təbii qüvvə ilə təbiəti qoğuşdurmaq və niyə bu İslamda təqib olunurdu bu sufilər? Nəyə görə təqib edirdilər? Niyə görə təqib edirdilər? Ona görə ki, bunlar doğrudan da Allahı transcendental varlıq kimi deyil, Allahı təbiətlə, insan ruhunla eyniləşdirirdilər. Ona görə də tamamilə İslam zəminində qurmaq sufilik haqqında söhbəti. Onda tamamilə düz olmaz. Çünki İslamın özündə biz deyirik eşq, bu var.
Mehabbet var ama İslam'da Kur'an'ı baştan eğer okuyun, onda göreceksiniz ki adım başına Allah'tan korkun deyin. Adım başına Allah'tan korkun deyin, buyurun bu saatte Kur'an'ı da getirelim, sizin kavramınıza okuyabilirsiniz. Ve var mı? Ve Allah'tan korku, Allah hofu, Allah hofu. Bu putlu demek bizim İslam dininde, Kur'an'da tez tez eksik olunan ideyadır, fikirdir. Ama bunun eksine olarak eş, hamısı da bu eş felsefesini tebrik eden şairlerimizin çokları teyip olundu, çokları helak oldular. Yani buna göre de kendileriyle danışak ki, tek şey İslam üzerinde düzdür. Yani biz orada İranlı'yı da böyle vermişiz. İslam'da sufilik. Bu İslam zeminde olan şeydi. Özde sufilik kadar İslam'ı yaşatan ikinci cereyan olmadı. Bizim Avrupa'dan aldığımız, Yunanistan'dan aldığımız felsefi cereyanlar oldu. Tercümeler oldu. Ahmet Mellim o tarihinden danıştı. Mesela Elkindi'den başlayayım, El Ferebi'den başlayayım, İbn Sina'dan başlayayım. Son orta eserlerin ta 12. asrına kadar. Bunlar Avrupa'yı tercüme eylediler, lakin İslam'da uyuşabilmediler, İslam'da yerleşebilmediler. Niye? Ona göre ki rasyonaldir. Siz deyorsun ki rasyonal demek tefekkür. Rasyonal tefekkürün İslam'a dahili yok. Rasyonal tefekkür yoktur orada. Orada emosyonal inan var. Dahili bir inan var. Ona göre burada söhbet dedir dahili sezgiden. Demek panteizmi de kabul edemezsiniz siz. Kabul edemezsiniz. Ancak Mirza Fetheli Ahunduk demek ki Şems-i Tebrizi'nin, Celaleddin Rumi'nin, Suhraverdi'nin vesairenin panteizmini getirip Avrupa'nın panteizmiyle mukayese edilir. Hatta tespit edilir, tamamıyla da doğru tespit edilir ki Spinoza'nın panteizmi şerkten giden idi. Bütün Avrupa ensiklopedyasında da tespit edilirler ki Spinoza şerk üzerinde yükselmiş, şerk üzerinde yükselmiş panteist filozoftur. Yani onda böyle bir şeydi ki o tabiatla Allah'ı eğilleştirildi. Sufiler ise insanın ruhunla Allah'ın ruhunu eğilleştirildiler. Yani bu bir ikinci de vehdet-i vücut diyorsunuz. Vücut nedir? Nedir vücut? Yok, diyelim ki vücut nedir? Başa düşürsünüz. Vücut mevcutluktur. Vücut varlıktır. Varlık felsefesidir. Ona göre de siz gelin dile danışalım. Birdenbire bütün serhatları, bütün hududları kesip aleme isyan edemeyle hakikati meydana çıkarabilmezsiniz. Bu da ikinci akızım diyersen ki hayat terzi olunmalıdır. Ben bilmiyorum o hayat terzini siz geçirebilirsiniz. O sufiliği geçirebilirsiniz mi hayat terzinden danışırsınız. Yok canım benim o sözü değil ki bu cür düşünenler var demek. Yok böyle değil. Sufiliye diye. Ben bir şeyle razıyam ki müellim diyorsunuz, müellimlik hayat terzidir. Talebe değilsiniz, talebelik de hayat terzidir. Alim diyorsunuz, alim de hayat terzidir. Sufi diyorsunuz, filozof diyorsunuz, bunlar hamsi hayat terzidir. Mesela Platon hemşe felsefi ruh, filozoftan danışan dedi, felsefi ruh. Yani bunun taşıyıcısı, felsefi ruhun demek taşıyıcısı hayat terzine göre hakikati terk eden, hakikate demek tapınan ve hakikati her şeyden, bütün mevcudattan yüksek tutandır. Bu hayat terzidir. Yani birdenbire hep bir hayat terzini, böyle bir adım atmadan hayat terzinin, ne bileyim sufilikten okusundan, hayat terzini yaşayan adamlar var. Öyle sufi adamlar var Azerbaycan'da, bugün de var, olup bu da. Vicdanı temiz, adı temiz. Bu bayağı olan diyor ki Allah haktır, Allah'a öyle şey demek olmaz. Allah'a, mesela diyorlar ki Allah'ın 1001 sıfatı var, 1001 adı var. Tamamıyla yalandı. Hatta böyle adamlar da bunu diyorlar. Allah, diyorlar ki Allah mehabbettir. Allah mehabbettir, niye? Allah insanı özüne uygun yaradırdı, özüne benzer yaradırdı. Ona göre ki insanın ruhu da yaradandı, Allah da yaratıcıdır. Yaradan varlık olduklarına göre kullar derdiler. Bu yaratıcılık da eşkle olur, mehabbetle olur. Tamam, ben sizinle de İslam ortaklığı üzerine konuşuyorum. Ben eşkine hatta kulağa asak güzel. Mehabbet şairlerimiz getirdi. Eşki şairlerimiz getirdi. Kur'an alsın. Gelin Kur'an'a bir de bakın.
Mən özüm oxuyanda, özüm tez-tez, əlbəttə mən Qurana inanan mümin bir adamam. Amma o Allahdan qorxub, cəhənnəm xoxu ki var ha, odda belə yanacaqsınız, alovda belə yanacaqsınız, bu Quranda var, bunu heç kəs... Ay kızım, oranı niye barışmırsan ki, Kur'an'da yazılanla barışmak lazımdır. Var mı böyle, cevap edin, var mı böyle bir şey? Var. Allah korkuyor. İnsan değil, Kur'an'dan böyle bir insan Allah'ın halifesidir. Yani Allah bir varlık, insan bir varlık. Bu onun halifesidir. Yani dualizm, yani pluralizm var. İslam'da kesret var. Ama tesadüfte vehdet var, panteizm var, aşağı düşünce bundan terkmedir. Birinin motoru korkudur, birinin motoru sevgidir, terkli var. Elbette burada bazı işareler var ki, sufiler ondan acaba almışlar. Evet. Mesela, deyir, inna lillah ve inna ilahe racim. Yani biz Allah'tan geldik, yine Allah'a kaydedeceğiz. Bunlardan ben de bilirim, ben de okuyacağım bunları. Ama derine geçer, İslam gelmiş, bizim maddi hayatımızı düzene koymalı, nizama koymalı ki akıbetimiz yaxşı olsun, kemale erişelim. Sufizm dünyamızı inkar edir, dünyamızdan el çektir. Siz düşünün, Peygamber öz sağlığında Arabistan'ı Müslüman yaptı, hükümet yaptı. Düşünün eğer Peygamberimiz sufizmi tercih ederdi gitseydi, kâmı gitsin, zikrelesin ve dünyayı terk etsin. Doğrular, onda İslam esnen var olar mıydı? Onda Arabistan halkı bir hükümet teşkil edebilir miydi? Siz düşünün ki hanımız biz neden sufi olalım? Dünya durur ve başa düştü. İslam gelmiş dünyaya düzen bozuyor. Düzen bilirsin derdi. Düzen, nedilmez, intizam. Ama sufi dünyayı inkar edir. Dibinden vurur, kökünden vurur. Elbette bunları telif birleştirmek istemişler. Çünkü Müslüman sufiler istememişler ki dinlerine ona göre ben Arif'i Sufi'den ayırdım. Sufi Mehmedi'ydi, Arif Azad Mehmedi'ydi. Çok sağ olun. Yani Sufizm'in özü burada defalarla değildi. Şu o kadar geniş derin, ben buyurun söyleyeyim. O kadar geniş derin, ehateli ve neye merada ziddiyetlidir ki? Onu bir ortak makaraja getirmek, bir yerde demek ki sufizm budur. Hatta sufizmin ayrı ayrı böğürleri birbirine ziddiyete kadar geliştiler. Ben isterim yadınıza sorayım, Şems Tebrizi ile, hamı bilir yani bunu, Şems Tebrizi ile Celaleddin nece tanış oldular? Meşhur yedi, sadece studentlerden bilmeyenler olabilir. Şems Tebrizi Celaleddin Rumi'ni gelende görüp deyip ki, ustad, Muhammed Peygamber böyüktü, yoksa Beyazid Bestami. O da deyir, elbette Muhammed, ben niye böyle bu sağlığı verirsem? Çünkü deyir, Beyazid Bestami deyir ki, benim məqamım görünür yüksektir, bana secde kıl. Muhammed Peygamber de deyir, ay Allah, günde 70 yüzlerin ayağının altında secde kıldan günahlarımı bağışlar. Muhammed Peygamber deyir ki, ben balacayım, hırdayım. Bestami de deyir ki, benim məqamım öyle yüksektir, sen bana secde kıl. Ben ne oldu? Bunun hansı böyük oldu? Yani artık bu sualla Şems Tebrizi, böyük sufi, evvelki sufilerin o tezislerinden barışmadı ve Celaleddin Rumi'nin de zamanı nalimden onu getirdiler. Buyurun. Ben evvela yani alem katmak istemezdim. Sadece... Yok katın. Ben onu diyeyim ki bizim məqsədimiz ki güzel müzakiralarımız arındı. Ve ben ona göre bütün meclis üzüvlerini tebrik ediyorum. Bu mənada, yaxşı mənada, yaxşı mənada. Ara gülüştü, buyurun. Ben evvela demek istedim ki, Mansur Ənəb Həq söyledi, yani ben Allah'ım heç bir sufit değil.
Muhammed Peygamberinde bir kelamı var ki, emedden, ben zamanım. Allah Teala'nın adları çoktur. Yani Allah Teala'nın onu tesbir etmek için ona müxtəlif adlar koyulur. Rəhimdir, adildir, ədalətlidir və s. və ilahı. Yani bu onun zatından geçmiş söhbət. Onu insanlara tanıdan keyfiyyətləridir. Ənəlhəq demək və ənəllah demək bunun böyük fərqi var. Ərəb dili çox dəqiq bildir. Ərəb dilini bilənlər bilir. Və Həllaç da həmin dili gözəl bilir. Yani istəsəydi ki, mən Allaham demək, deyərdi ki, ən Allah, amma ənəlhəq deyib. Və bunu da Bayraq Mərhəm etməlinin fənə halından danışırdı. Yəni, bunun özü izahı var, həmin o vəddəfən vücud halıdır və s. və ilahı. Bundan başqa, mən demək istəyərdim? Allah haqq olar. Haqq Allahın sifətlərindən biridir. Allah deyil, sifətlərindən biridir. Sufistlər ikisi təfsirlərini işləmiş. Mən Allaham demirlər, mən haqqam deyirlər. Demişlerim, ben de Allah'tan başka hiç yok. Hayır. Bu sizin de malum şeyler verilir. Şeriat, tarikat, yol gelirir. Merifet ve hakikat. Son hakikat Allah'tır. Ben bir şey demek istiyordum. Neye göre sufiler eğer İslam'dan kenar değillerse niye tarif olmuşlar, niye edam olmuşlar? Klasik dövrün sufilerinin yani mübarekesi diyebilirdim ki, ekser sufilerini tədqiq eləmişəm. Onlar İslamdan kənar olmuyorlar. İbadətləri, şəriət qanunları yerində olan gözəl müsəlman olublar. Həllaçdan tutmuş, Rabiyədən tutmuş, ta gəlib, yəni mənim tədqiq dövrüm qutarır 15-16-cı əsrdə, həmin dövrə qədər heç bir sufi İslamdan kənara çıxmıyorlar. Xeyr, onlar namaz da qılıblar. Həllaç məsul bir cündə 50 rükət namaz qılıb. Yəni, zindanda olanda bu adam namazında niyazı qılıb. Bir surini hatırladırım bak gençlere. Namaz ehline uyma, onlar ile durma, oturma. Yadınıza mı? Uyuyun, işte bak, bak ne hala geldi. Malum meseledir ki, hazırda o kadar namaz, oruç ehli var ki, fırıldağın yeçesidirler. Yani bu haliye verirdi. Sen de benim fırıldaklarla niye? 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 Söhbet mezhemin ondan gelir ki, adını namaz ehli koyup, aslında namazdan kenar işler görür. Hamısı koşadır. Yok, estağfurullah, yok. Yok, yok. Ben iddialıyım. Ben de iddialıyım. Yok, cevaplar, ben de iddialıyım ama yani boş yeri yok. Cemal Məllim, mənim haqlara istinad edib danışıram. Mənim iddiam haqlara əsaslanır. Onun təsiri mənbələri və Qur'an-ı Kerimin özü. Mən haqlarla danışıram. Hansı sünnələr verdi kandil? Şahabəddin. Siz, yani bunun məlum məsələdir ki, siyasi məsələlərlə dini məsələlər çox vaxt qarışıb bir-birinə və çox vaxt kimisə, hansısa bir dini düşüncələrlə onun siyasi görüşlərlə qarışdırıb aradan götürülüb o. Həmin siyasi həmişə var. Buyurun, hanım. Bir şey deyim. Özünüz, deməli, filmlərdə də baxmışsınız və ədəbiyyatlarda da olmuşsunuz. Görmüşük ki, biz kimlərin tərəfində oluruq, acizə tamaşaya baxanda, filmə baxanda, kimlərin tərəfində oluruq? Təbii ki, Nəsimin tərəfində oluruq, Mənsur Həllacın tərəfində oluruq. Bu o demək deyil ki, yəni onların dərisinin soyulması, onların edam olunması, o demək deyil ki, onlar haqsız idilər. Yəni bu, onlara münasibət o dövrdə belə idisə, bu, onların günahına yazıla bilməz axı. Yəni bu, adi şeydir. Sonra Füzulinin siz dediniz ki, namaz. O namaz məsələsinə Qur'an-ı Kerimin özündə toxunulur. Deyilir ki, elə kəslər var ki, qıldıqları namazdan bir xəbər.